Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə 3 otaqlı şəxsi tikili həyət evi çəkib təqdim edirəm. Evimiz 3 sot torpaq üzərində yerləşir. Ətrafı hamısı yaşayışlıdır. 17 ilin evidir. Bax, belə bir həyəti var. Belə bir həyətdir. 9 daş kürsü üzərində tikilib, tam qoşa daşdır. Yuxarıdan da ki beton kəməri. Bax, bu onun darvazası. Bu hasar buradan tikiləcək. Bax, buradan tikiləcək hasar. Ev sahibi özü tikir hasarı da. Mesela ətrafı göstərim. Bax, hamısı yaşayışdır. Gördüyünüz ki, tam yaşayışdır. Burada belə bir eyvandır. Evimizin hamamına ayaq yolsu. Belə bir hamamına ayaq yolsudur. Pəncərələri, bax, gördüyünüz ki, qapısı da plastikdəndir, bahalı plastikdəndir. Bax, burada mətbəxdir. Mən də sizə göstərəcəm içəridən. Çölə də burada çıxmağa yeri var. Belə bir evdir. Ətraf tam yaşayış. Keçək evimizin içinə. Burada bizdə dəhliz. Evimiz bu vəziyyətdə satılır. Bir də qalırıq aboylar. Bu iki qapıları. Burada bir otaq. Hazır şpaklovkalanır. Hələ heç tam qurumayıb da hələ. Bu da ki uşaq otağıdır. Döşəməsindən də görünür ki, yaşayışlı ev olub. Sadəcə söküb töküb tezdən təmir eləyib bu vəziyyətdə satır. Təmirə gücü çatmır. İri bir qonaq otağıdır. Hardasa bir 35 kvadrat. Bax, belə bir iri qonaq otağıdır. Bu da ki mətbəxi. Tam qoşadaş, üstünə də beton kəməri gedir. Bu da ki mətbəx. Çöldən göstərdim, mətbəxdən də eyvana çıxış var. Yerləşmə yeri Abşeron rayonu Qobu qəsəbəsində. Marşrutun arası 200 metr, lap yaxındır. Orta divarda gördüyünüz kimi qıxlıqdır. Kombi sistemlər çəkilib, hazırdır. Torpağın çıxarışı. Hazır torpağın kupçasıdır. Birbaşa alqı-satqıya gedir. Qiymət 49 min manatdır. Kim alsa Allah xeyir versin. Əgər sizin də satdıq əmlakınız varsa bizə müraciət edə bilərsiniz və biz də sizin əmlakınızı tez bir zamanda satılmasına yardımçı olarıq. Hələlik bu qədər, çox sağ olun.